Salam, bir sayılı qazqımaq gənc kitabxanasının kitabxanası Həbil Ofidan. Mən sizə günəş günü haqqında məlumat verəcəm. 3 may Beynəlxalq Günəş günüdür. 1978-ci ildə ABŞ-ın prezidenti Jimmy Carter tərəfindən təsis edilən günün qeyd edilməsində əsas məqsəd günəş enerjisindən istifadəni dəstəkləməkdir. Günəş bitki və heyvanlar aləminə lazım olan istiliyi və işığı verir. Yer kürəsinin atmosferini formalaşdırır. Dünya ekologiyalarının rəyinə görə günəş olmadan planet mövcud ola bilməzdi. Günəş göydəki milyardlarla ulduzdan biridir. O planetlərin təşkil etdiyi günəş sisteminin mərkəzində yerləşir. Günəşdən yayılan enerji yerdəki həyatın var olmasını və iqlimə əsas təsir göstərir. Astronomiyalardan əsas zaman vahidi yer özü ox ətrafında fırlanma dövrüdür. Bu zaman vahidi gün adlanır. Gün seçilmiş göy cisminin və ya xəyali bir nöqtənin verilişi coğrafi meridianda iki ardıcıl eyni adlı kulminasiyası arasındakı vaxtdır. Göy sferindən seçilmiş cismə və ya nöqtəyə görə gün xüsusi ad alır. Həqiqi günəş günü, orta günəş günü, ulduz günü və s. Gün batımı zamanı astronomiyada günəşin diskinin arxa kənarı üfüqün altında indirdiyi an kimi təyin olunur. Üfüqün yaxınlığında atmosfer süzgəsi günəşdən gələn şüanın işıq yolunu belə bir şəkildə təhrif edər ki, günəş batışı müşahidə edildiyi zaman geometrik şəkilində günəş diskinin üfüqün altında bir diametrə bərabərdir.